Salam, mən Aynur Hümbətova, Planner müsabiqəsində iştirak edən Azərova Sky komandasının məsləhətçisiyəm. Bugün biz Planner'ın yığılma prosesinə başlayırıq. Planerin yığılmasına ilk hormonların qanadlardakı seromotorlara birləşməsi ilə başladıq. Sonra aerodinamik ucuqları birləşdirdik. Hissələrin rahat birləşməsi üçün boya örtüyünü təmizlədik. Qalqtı pilotuna elektronik hissələri qoşduq. Bu hissələrə GPS modul, buzzer, switch button, telemetri, power modul və motorlar daxildir. Dəmir çubuqlar vasitəsilə qanadları planerə birləşdirdik. İndi isə proqram hissəsinə keçid edirik. Uçuş kontrolü üçün istifadə etdiyimiz proqram Mission Planner adlanır. Mission Planner platformasını açdıqda bizi bir neçə təblər qarşılayır. İlk olaraq Flight Data təbindən başlamaq istəyirəm. Burada ilk gözə çarpan Artificial Horizon'dır ki, biz burada aparatın pitch dəyərlərini və roll dəyərlərini görə bilirik. Eləcə də sol tərəfdə Airspeed və sağ tərəfdə isə Altitude, yəni hündürlük, hava sürəti və hündürlüyünü görə bilirik. Aşağıda isə yenə hündürlük, yer sürəti, seçdiyimiz waypoint-ə qədər olan məsafə, yav dəyəri, sağa-sola dönmə dəyərlərini və s. bir neçə dəyəri görə bilirik. İkinci olaraq bizdə internal setup bölməsindən danışmaq istəyirəm ki, burada bizə lazım olan aparatı seçirik. Məsələn, bizim üçün Autopilot-dır. Firmware-ni yükləyirik və aparatı quraşdırırıq. Növbəti isə Flight Planner ki, biz burada waypointləri əlavə edib aparatın uçacağı məsafəni təyin edirik.